İbrahim müəllim, buyurun əzizim. Sizləri dinləyək, o birisi mikrofonu götürün, zəhmət olmasa. Üç kitabınız var, kitablarınızdan birini də gətirmişsiniz bura, xoş gəlmişsiniz. Dinləyək sizi. Minnətdarım, çox sağ olun. Sizin bu verilişinizə... Valla, mənə kim müraciət edirsə, tabi səmimi deyirəm, efir boyu mənim əlaqə nümrəm gedir. Gəlsin ekran dostlar, 050-733-3343. Mənim öz nümrəmdir, şəxsən özüm cavab verirəm, amma indi prodüserdədir. Axırları ifasını diliyirəm, görürəm ki, həqiqi mənada istedadı var. Bu insan istər şair olsun, bəzi şairlər var, kitabını alıram, gev kolonkanı yandırıram evdə. Açıq deyirəm. Kalokan yandırmağa istifadə edirəm. Çünki şehir yox deyir orada. Orada bir dənə normal şehir yoxdur. Mənə deyir ki, 10 dənə kitab yazmışam. Sən Allah evindisin, o pulları oraya xərcləmə da. Səmsəni keçib, Nizami Gəncəvini keçib. 10 dənə kitab yazma da, bir dənə şehir yaz, tarixə düşsün. Siz demirəm, əzizim. İndi görəcəksiniz. Amma mən sizin şehirləri dillədim, bəli, keçən dəfə çox bəyəndim. Ona görə də bugün bizim verişimizdə siz qonaqsınız. Təşəkkür edirəm, çox sağ olun. Siz bu ziyalılara, bu söz adamların söz verirsiniz. Allah sizi sözünüzü zəngin eləsin, daha da artırsın. Mən bu təşəkkür edirəm bugün birlikdə iştirakını qonaqları salamlayıram. Bütün xalqımızı salamlayıram. Hər vaxtınız xeyri olsun deyirəm. Və bu kamera arxasında qalan prodüserlərimiz var, rejissorlar. Ən böyük zəhmi kamera. Onlara da çox sağ ol deyirəm, əvvəlcədən. Və biri sizcə qələb, böyük qələbə oldu, dünyaya şöhrət salan qələbəmiz oldu. Bu qələbənin kulminasiya nöqtəsində dayanan bizim möhtərəm prezidentimiz, Ali Baş Komandandı, əskərlərimizdir, şəhidlərimizdir. Allah şəhidlərə rəhmət eləsin, şəhidlərin anaların qarşısında baş əyirəm, şəhidlərin ruhu qarşısında baş əyirəm, qazilərə şəfaat diləyirəm, bütün əskərlər Allah var olsun deyirəm. Və bilirsiniz ki, ayın 24-ü dekabr cənab prezidentimizin doğum günüdür və onunla qədər olaraq mən yeni bir şiir yazmışam, istəyirdim o şiiri burada siz üçün səsləndirəm. Buyur əzim. Şiiri ayaq üstə demək lazım. Gəlin, bura gəlin. Buyur əzim, buyurun. Sağ olun. Bir əlində qələm, birində silah. Xalqın baş rəyəsi, baş komandanın. Bu mikrofondan deyin, zəhmət olmasa təkrar ki, tanışmaq üçündür bu şeyi demək üçün. Buyur əzim. Baş komandan. Bir əlində qələm, birində silah. Xalqın baş rəyəsi, baş komandanın. Sevgində bir millət, bir qadir Allah. Haqqınla mat qoydun, haqsız dünyanın. Dəmir yumruğunda birləşdi ellər, yadların başına daş kimi dəydi, lal oldu bizlərə küfr edən dillər, qəhr oldu düşmənlər, beli əyildi. Qarabağ deyib, Qarabağ bizimdir deyib haykırdın, Qarabağ bizimdir deyib haykırdın, diksindi dığalar diz üstə indi, açıldı gözləri baxar körlərin, gördülər Qarabağ bizim vətəndir. Rəhbəri sən oldun, təbibi sən oldun millət dərdinin. Zəfərimiz dünyaya, zəfərimiz duyuldu bütün cəhana. Ruhun şad etdin ulu öndərin. Sən böyük tarixin yazdın vətənin. Ucalıq gətirdin Azərbaycana. Sənsən qürurumuz, iftiharımız. Sənsən qürurumuz, iftiharımız. Qalib komandanım, baş komandanım. Basır sinəsinə səni xalqımız, öpür gözlərindən Azərbaycanım. Dünyanın hərb və sülh səlnaməsində adına əsərlər yazılacaqdır. Türklüyün zəfərlər kitabəsində soyadın şərəflə həkk olacaqdır. Türklüyün zəfərlər kitabəsində soyadın şərəflə həkk olacaqdır. Və bilirsiniz ki, Azərbaycan əskəri bu günləri həqiqətən böyük bir tarix yazıb və burada bizim qazimiz oturub, nə yaxşı ki, hələ bu günləri bu Azərbaycan əskərinə yazdığım şeiri burada qazi ola ola demək mənim üçün daha böyük şərəfdir və mümkünsə o şeiri bir də yazam. Gəldi məqam, çatdı zaman, əmrin verdi baş komandan, gücünü versin yaradan, azad elə Qarabağı sən, Azərbaycan əskərisən. Ana dedin vətəninə, vətən sığınıb sinənə, aman vermə düşməninə, ana südü halal sənsən, Azərbaycan əskərisən. Unutmadıq Xocalını, unutmadıq.
unutmadık Xocalını, körpələrin fəryadını, qurdun haqqın divanını. Hökm sənin, hakim sənsən, Azərbaycan əskərisən. Sənin yolun haqq yoludur, Türk yoludur, o uludur, zəfərlərlə doludur. Türk oğlusan, o yol sənsən, Azərbaycan əskərisən. Sinəni verdin qabağa, qanını qatdın torpağa, həyat gəldi Qarabağa, babalarının ruhu sənsən, Azərbaycan əskərisən. Sülh istədin, sülh istədin, qan dedilər, hərb etdin, dayan dedilər, haqqını kimlər yedilər, haqqını kimlər yedilər, çək hamıdan hesabı sən, Azərbaycan əskərisən. Açıb o kar qulağını, dünya aldı sorağını, əstirdi əl ayağını, gördü igid bir ərənsən, Azərbaycan əskərisən. Xalqımın qurur yerisən, işıq yeri, nur yerisən, bayrağımsan, hür yerisən, vətən sənsən, torpaq sənsən, Azərbaycan əskərisən. Azadlıq şərbətin içən, şəhidlik zirvəsin seçən, vətən üçün candan keçən, şəhid sənsən, qazi sənsən, Azərbaycan əskərisən. Sən dünyavi bəşərisən, sən dünyavi bəşərisən, haqq ədalət keşiyisən, körpələrin beşiyisən, layla sənsən, cəngi sənsən, Azərbaycan əskərisən. Dağlarımın sal daşısan, varlığımızın yaddaşısan, mübarizin qardaşısan, yurt da sənsən, ocaq da sən, Azərbaycan əskərisən. Şəhərləri, o kəndləri, Xan kəndini, Kəlbəcəri, Şuşan mənim, o gövhəri evimizə gətirdin sən, Azərbaycan əskərisən. Baş komandan yanındadır. Maşallah, yazmışsan, Baş komandan yanındadır, vətən eşqi qanındadır, sənə sevgi canındadır. Sənə sevgi canındadır, it kimi qov düşmənisən, Azərbaycan əskərisən. Murovdağda qala ocaq, o od əbədi yanacaq, sənə dastan yazılacaq, adın tarixdə qalacaq. Baba dağsən, şah dağsənsən, Azərbaycan əskərisən, yeni tarix yazan sənsən. Azərbaycan, sən özünsən, Azərbaycan, sən özünsən. Təşəkkür. Çox sağ olun. Var olun İbrahim əlim, təşəkkür. Bir də bir xahişim də var, millətdən, xalqdan, yeri düşüb deyirəm. Bu günləri xalqda, orduda, əskərdə elə bir ruh yaranıb ki, Allaha and olsun. Mən açığı deyim ki, biraz mən də açıq danışam. Mən bu gənclərə deyirdim, axşamıca bu telefonla oynayırlar. Bunlar neyinirlər belə, sən demə bunların ürəyi, varlığı sırf içindəymiş. İnanın, bax, mənim 7 nəfər bizim əsildən vuruşur. O biri atasız böyüb, bibiləri onu böyüb, onları böyüdüb. Bir qardaş müharibədədir. Bibisi yazır ki buna, o biraz, valla, biraz özündən müğayət o, o bilirsin nə yazıb buna. Deyib, bibi, belə torpaqları üçün ölməyini dəyər. Şəhid olmağını deyə. Bax, belə ruhda, ona görə də bu günləri balaca uşaqlarda, evdəki... Hər kəsə vətənpərvər ruhu var. Bəli, 5 yaşında, 3 yaşında uşaqlar, Qarabağ bizim deyə ayrı bayraq gəzir. Bu ruhu, mən arzum bunu, istəyim budur ki, bu xalq qorusun, saxlasın, bu mənfur düşməni unutmayaq. Biz bütün əsrlər boyu gərək bu ruhu saxlamaq lazım ki, bir də biz bu günləri, bugünkü şeyə qayıtmayaq, bu dərslərə qayıtmayaq. Biz 200 il, 300 il torpaqlarımız alınıb, amma bu günləri mehtərəm prezidentimizin rəhbərliyi atıb bu torpaqlar qayıtdı. Və bunun qədrini bilək, biz balalarımızı bu cür ruhda böyüdəm. Çox sağ olun. Təşəkkür İbrahim müəllim, dəyərli ziyalımız. Allah bütün... Bir ərməğan edeyim. Gətin görüm. Kitablarını verin. Bu qəzetindir. Nə qəzeti? Dahi qəzeti. Heydər Əliyevin 90 ilə təhsil olunmuş qəzetdir. Ulun dərin. Var olun, var olun. Sağ olun. Və kitab... Bu da kitab kişilərin... Kitabın başlıq çox hoşuma gəldi, nə? Kişilər ölər, kişili görməz. Qeyr-adi bir kitabdır. Kişilər ölər... Burada Ulun dərin bir poema var burada. Həyatını ancaq insanlara həsrləmiş bir insan haqqındadır. Yasını oxuya, dünyasını dəyişib o adam. İnşallah oxuyaram. Oxu, yine burada da mən yazmışam ki. Yaxşı, oxuyaram. Sizin, sizə təqdim olunur
Lider kanalının aparatçısı, yani hoş Ovqat Televizyonu aparatçısı Aşıq Namiq sizdə. Təşəkkür edirəm. Var ol, var olun. Bunu mən Allah razı olsun. Mən Kökürə Saz evimdə orada mənim bilirsiniz ki bütün şairlərin, aşıqların gözəl kitablar var. Mən o kitablardan tələbələrimə də verirəm ki, Səhət müəllim, bunlar oxusunlar, bəhrələnsinlər. Çünki bilirsiniz necədir? Bu bu hər bir insanın öz dəsti xətti var. Yenə deyirəm, adam var ki 200 dənə şeir yazır, kim alır? Adam var ki 200 dənə mahnı oxuyur, kim alır? Səyyad Ərzəcənin bir dənələ bəyaz gecələr, minilər keçsə də tarixdir. Zarabasız da, yəni o vaxtki dövr üçün deyirəm. Bütün hər, ondan sonra durnalar görə gəlmir, bahar, nədir? Bahar yurda gəl, qaranquşlar qaydanda, bir çox mahnılar var, var olun. Kirimdən çıxdı, daha doğrusu vaxt çatır. Burada mən Türk bayrağını gördüm, mən yeri gəlmişkən bir Azərbaycan vətəndaşı kimi, bir ziyalı demək, bir ziyalı kimi mən Türk dünyasını öz minnətdarını bildirirəm. Bu bizim haqq savaşımızda, dünya birliyində bizim sözümüzü deyən, bizim tərəfimizdə deyən, mənəvi, hər cür dəstək olan Türk dünyasına, Türkiyə minnətdarı, xüsusilə Recep Tayyip Erdoğan'a, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'a. Qardaşımızdır da, Türklər biz iki qardaşız. Bax, onların bu müharibədə ən önəmli şey o oldu ki, bizim canan prezidentimiz onun qardaşlığı bu müharibədə öz bəhrəsini verdi. Bu müharibədə bütün dünyada sözümüzü deyim. Allah razı olsun. Minnətdarım, təşəkkürümü bildirəm. Var ol, var ol, var ol. Allah türklərimizi qorusun, Allah qardaşlarımızı qorusun. Deyir, əcdadımı xəbər alsan, türk oğluyam, türkəm oğul. Məni əyməz nə yağlı deyil, bir quruca görkəm oğul, türk oğluyam, türkəm oğul.